Salam əziz kanal izləyicilərimiz. Bugün yeni bir mənzilimiz çıxıb satışa. Mənzil yerləşir Xırdalanın şəhərinin mərkəzində. Təzə bazara, Köhnə bazara yaxın ərazidə. Hal-hazırda mənzilin koridorundayam, dəhlizindəyəm. Mənzilimiz tam yaşayışlı mənzildir. 17 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Belə səliqəli təmir olunmuş mənzildir. Şəxsi istifadə üçün təmir olunub. Keçək mənzilin otaqları ilə sizə tanış edim. Mənzilimizin ümumi sahəsi 108 kvadrat metrdir, 3 otaqdan ibarətdir. Keçək digər otaqlara. Bura mənzilimizin yataq otağı. Yataq otağından eyvana çıxışdır. Keçək digər otağa. Bura mənzilimizin ikinci yataq otağı. Bu yataq otağından da yenə eyvana çıxışdır. Mənzilimiz Təzə bazarın girişində yerləşir. Gördüyünüz kimi belə bahalı qapılar qoyulub mənzilə. Keçək mənzilin mətbəxinə. Bura mənzilimizin mətbəxidir. Bina tam yaşayışlı binadır. Yaxınlıqda market, bazar, tibb mərkəzi, məktəblər, bütün yaşayış obyektləri mənzilə çox yaxın ərazidə yerləşir. Sanitar qovşağı ayrı-ayrılıqdadır. Aksesuarları alan şəxs öz zövqünə görə alıb yerləşdirəcək. İstipol olunub. Belə girəcəkdən mənzilə giriş bura koridor istipol olunub. Bir daha qeyd edirəm. Mənzilimiz 17 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Ümumi sahəsi 108 kvadrat metrdir. 3 otaqdan ibarətdir. Binada kupça var. Yəni alan şəxs öz adına kupça ala biləcək. Real alıcı ilə qiymətdə cüzi endirim olunacaq. Videomuza baxıb kanala abunə olmağı və bəyənməyi unutmayın. Əgər sizin də əlinizdə satılası evləriniz varsa bizə müraciət edə bilərsiniz. Satışda sizə köməkçi ola bilərəm. Öncədən təşəkkürümü bildirirəm. Çox sağ olun.